Uşaqlıqdan hamımıza, yaşlılara hörmət və ehtiramla yanaşmaq, ictimai nəqliyyatda qocalara yer vermək, küçəni keçməkdə çətinlik çəkən ixtiyar şəxslərə kömək etmək və tənha yaşayan yaşlılara yardım əli uzatmaq hissi aşılayıblar. Oktyabrın ilk təqvim günü bunun üçün çox yaxşı fürsətdir. Bugün bütün dünyada Beynəlxalq Ahıllar Günü qeyd olunur. 1990-cı ildə BMT-nin Baş Assambleyası qətnamə qəbul edərək, oktyabrın 1-nin Beynəlxalq Ahıllar Günü kimi qeyd olunmasını qərara alıb. Həmin günün təsis edilməsinin başlıca məqsədi ailənin, eləcə də cəmiyyətin həyatında ahıl və yaşlıların iştirakını fəallaşdırmaq, onların ehtiyaclarını diqqətə çatdırmaqdır. Ölkəmizdə isə Beynəlxalq Ahıllar Günü 1993-cü ildən başlayaraq hər il oktyabr ayının 1-i qeyd olunur. Həmin günün keçirilməsində məqsəd ahıl vətəndaşların sosial problemləri ilə tanış olmaq, ehtiyaclarını müəyyənləşdirərək əməli tədbirlər görməkdir. 2001-ci ildə ahıllara sosial xidmət haqqında Azərbaycan Respublikasının qanununa əsasən ölkədə 70 yaşına çatmış Azərbaycan Respublikası vətəndaşları, habelə ölkəmizdə daimi yaşayan əcnəbi və vətəndaşlığı olmayan şəxslər ahıl sayılır. Hazırda ölkə üzrə ahıl vətəndaşların sayı 400 minə yaxındır. Azərbaycanda yaşlı insanların problemlərinə həssas münasibət bu gün də mövcuddur. Ahıl vətəndaşların sosial müdafiəsinin güclənməsi üzrə dövlət proqramına əsasən onların sosial vəziyyətinin yaxşılaşdırılması istiqamətində davamlı islahatlar həyata keçirilir. 2006-cı ildə əmək pensiyaları haqqında qanun qüvvəyə minəndən sonra ölkəmizdə əmək pensiyasının minimum məbləği 8 dəfə artıb. Minimum pensiya məbləği təkcə bu il martın 1-dən 116 manatdan 160 manata, oktyabrın 1-dən isə 200 manata çatdırılıb. Sosial xidmət haqqında qanuna əsasən, hazırda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən 7700 ahıl şəxs evlərində sosial məişət xidməti ilə təmin edilir. Bir sözlə, ölkədə ahıllar dövlət qayğısı ilə hər tərəflə əhatə olunublar. Bugün əsaya söykənə-söykənə küçədə gedən, parkda əyləşib öz həmyaşıdları ilə ömrün gün doğanında qalan xatirələri təzədən yada salan, nuru azalmış gözləri ilə dünyamıza tamaşa edən ahılların bayramıdır. Bugün onun günüdür. Mən 52-ci ildə əsgər getdim, Odessa'ya çıxdım. Odessa'da da yaxsı sulub etdiyim üçün görə yevdəkdir verdilər mənə. Əsgərdən sonra gəldim, qorxozumuzda işlədik, qorxozumuzda kərənti çəkdik. Oradan da gedirdim, bazarını da işləyirdim. 54-cü ildə şan taxtılar, onu da şəkilini göndərdilər mənə. 3 ildə sulub etdim, 3 ildə sonra da getdim, bu il ailə qurdum. 58-ci ildə 6 oğlum var, 2 qızım var. Qızım da evlidir, uşaqlar var. Oğullarım da evlidir, uşaqlar var. Evləri də var, burada Montində yaşayırıq. Hamısına da ev çikmişəm bu əllərlə. Bəs bugün ahıllara yardım göstərmək, əl uzatmaq, insan hənirinə, övlad nəfəsinə qəribsəyən qapılarını döymək, yaşadıqları ünvana üz tutmaq, təsəlli vermək üçün yaxşı fürsət deyilmi?